Dünəndən etibarən Nazirlər Kabinetinin verdiği qərara əsasən evdən çıxan şəxslər 803 nömrəsinə pulsuz SMS göndərməli və hara getdiyini bildirməlidir. Amma bu qanun 65 yaşdan yuxarı insanlara aid deyil. Bu şəxslərin evdən çıxmasına qoyulan məhdudiyyətlər qüvvədədir. Evdən çıxmaq üçün yaşı 65-dən çox olan şəxslər icazə SMS-i alsalar belə, evdən çıxdıqları halda bu karantin rejiminin pozulması sayılır. Eyni zamanda fəaliyyətinə icazə verilən qurumlar 65 yaşdan yuxarı əməkdaşları üçün icazə alsa, onların evdən çıxması da karantin rejiminin pozulması sayılacaq və buna görə 100 manat cərimə yazılır. Brent markalı neftin qiymətinin artımı davam edir. Qiymət artımı 15%-dən çox olub. APA Economics-in məlumatına görə neftin bir bareli üçün qiymət 15.06% artaraq 34.45 ABŞ dolları təşkil edib. Azərbaycan Hava Yolları tərəfindən aprelin 3-də İstanbuldan Bakıya charter reysi yerinə yetirilib. Həmin reysindən 106 nəfər Azərbaycan vətəndaşı Bakıya çatdırılıb. Bugün səhər saatlarında Azalın təyyarəsi ilə 69 sərnişin Londondan Bakıya gətirilib. Bundan əlavə, dünən axşam Moskva şəhərindən uçuş yerinə yetirən Azal aviaşirkətinin təyyarəsi Heydər Əliyev Beynəlxalq Aeroportuna enib, təyyarədə 123 sərnişin olub. Azərbaycana gələn bütün sərnişinlər mütləq qaydada karantinə yerləşdiriliblər. Nazirlər Kabineti yanında operativ qərargah məlumatına əsasən aprelin 3-nə olan statistikaya görə Azərbaycanda 43 yeni koronavirus infeksiyasına yoluxma faktı qeyd alınıb. Xüsusi rejimli xəstəxanalara yerləşdirilən həmin şəxslərdən 7 nəfərinin vəziyyəti ağırdır, 12 nəfərinin vəziyyəti orta ağır qiymətləndirilir, digərləri isə səhhəti stabildir. Koronavirusa görə ölənlərin sayı artmaqdadır. Ümumilikdə 1 milyondan çox insan virusa yoluxub, 50 mindən çox isə dünyasını dəyişib. Statistika hər saniyə yenilənir. Qonşu İranda koronavirustan ölənlərin sayı 3294 nəfərə çatıb. İspaniyada ölənlərin sayı 11 nəfərdir. Niderlandda koronavirustan 1487 nəfər ölüb, Belçikada isə bu rəqəm 132 nəfərdir. Videolarımızı vaxtında izləmək üçün kanalımıza abunə olmağı unutmayın.